15-ci əsrin əvvəllərində 1-ci İbrahimin Təbrizi tərk etməsinə səbəb oldu. Sultan Əhməd və Qara Yusifin Təbrizə yaxınlaşması 1-ci İbrahimin Təbrizi tərk etməsinə səbəb olmuşdu. Sualın cavabı B bəndi. 19-cu əsrin 1-ci yarısında Azərbaycanda ilk rus məskənlərinin salındığı əraziləri müəyyən edin. 19-cu əsrin 1-ci yarısında Azərbaycanda ilk rus məskənləri Lənkəran, Şirvan və Qarabağ bölgələrində salınmışdı. Sualın cavabı D bəndi. Sultan 1-ci Toğrul, Alparslan, Sultan 1-ci Məlikşah. Göstərilən Səlcuq hökmdarlarının hakimiyyəti dövrlərinə aid deyil. Paytaxtın İsfahana köçürülməsi Sultan 1-ci Məlikşahın hakimiyyəti dövründə baş vermişdir. Abbasilər xilafətini 1-ci Sultan 1-ci Toğrul Aslahalı salmışdır. Malazgirt döyüşündə Alparslan qələbə qazanmışdı. Konya və Ankara şəhərlərini Sultan 1-ci Məlikşah ələ keçirmişdi. Səlcuq dövlətinin süquta uğraması Sultan Səncərin hakimiyyəti dövrünə təsadüf edir. Bu sualın cavabı C bəndi. Bir neçə qohum qəbilənin birləşməsi nəticəsində tayfalar yaranmışdı. Sualın cavabı C bəndi. 20-ci əsrin 90-cı illərində imzalanmış Daşkənd müqaviləsinə əsasən SSR-nin hərbi əmlakı respublikalar arasında bölüşdürüldü. Sualın cavabı Y bəndi. Səbəb-nəticə əlaqələrinin doğru verildiyi bəndi müəyyən edin. Romalıların Katalan döyüşündə məğlub olması, Roma İmperiyasının iki hissəyə parçalanması. Roma İmperiyası 395-ci ildə iki hissəyə parçalanmışdı, Katalan döyüşü isə 451-ci ildə baş vermişdir. Belə ki, Katalan döyüşünün nəticəsində Roma İmperiyası iki hissəyə parçalanmamışdır. Məv qurultayı 1040-cı ildə çağırılmışdı, Nişapur paytaxt olmaqla Səlcuq dövlətinin əsası 1038-ci ildə qoyulmuşdu. Belə ki, Səlcuq dövlətinin yaranmasından sonra məv qurultayı çağırılmışdı, ona görə də məv qurultayının çağırılmasını nəticəsində paytaxt Nişapur şəhəri olmaqla Səlcuq dövlətinin yaradılması bəndini də düzgün bənd kimi götürə bilmərik. Xaçlılar Konstantinopolu 1204-cü ildə qarət etmişdi. İmperator Justinian isə 6-cı əsrdə hakimiyyətdə olmuşdu. Ona görə də 3-cü bənddə səbəb-nəticə əlaqələri doğru verilməmişdir. Augsburg müqaviləsi imzalanmış və bunun nəticəsində protestantların dini azadlığı tanınmışdır. Deməli, 4-cü bəndi düzgün cavab olaraq götürə bilərik. Böyük Monqol xanının ölümü nəticəsində Batı xan yürüşlərini dayandırmışdı. 5-ci bəndi də düzgün cavab olaraq götürə bilərik. Ona görə də bu sualın cavabı C bəndi. A bəndi. 4-5. Kürəkçay müqaviləsinə aid deyil. Ermənilərin kütləvi surətdə Qarabağa köçürülməsinə başlaması Türkmənçay müqaviləsinin 15-ci maddəsinə əsasən həyata keçirildi. Bu sualın cavabı D bəndi. 1920-ci ilin martın 30-da Nəsib bəy Yusif Bəyli hökumətinin istifası ilə nəticələndi. Sosialist nazirlərin hökuməti tərk etməsi Nəsib bəy Yusif Bəyli hökumətinin istifasına səbəb olmuşdu. Sualın cavabı E bəndi. Xəritədə işarələnmiş dövlət ilə bağlı doğru fikirləri müəyyən edin. Xəritədə Fransa dövlətinin ərazisi işarələnmişdir. Müqəddəs ittifaqın aparıcı dövlətlərindən biri olması bəndini düzgün cavab olaraq götürənməlidir. Çünki Müqəddəs ittifaq 1815-ci ildə yaradılmışdır. Burada aparıcı dövlətlər Rusiya, Avstriya və İngiltərə dövləti idi. Deməli, İngiltərə qarşı Fransa qitə blokadasını tətbiq etmişdir. İkinci bəndi düzgün olaraq götürə bilərik. Waterloo döyüşündə Fransa dövləti məğlub olmuşdu. İngiltərə Mərakeşdəki deyil, İngiltərə Misirdəki ağalığını Fransa dövləti tanımışdı. Ona görə də 4-cü bəndi düzgün cavab olaraq götürə bilmərik. Fransa Rusiya ilə 1807-ci ildə Tilizi sülhünü imzalanmışdı. Bu sualın cavabı A bəndi. 2-3-5 Göstərilənlər nəticələridir. Roma qoşunları Atropatenanı tərk etməyə məcbur qaldı. Atropatena hökmdarı qələbə münasibəti ilə bayram keçirtdi. Sualın cavabı Fraspa döyüşü. Cavab C bəndi. 1066-cı ildə Fransanın Normandiya vilayətinin hersoqu Wilhelm Britaniya adalarına ordu çıxartdı. Hastings adlı yerdə şiddətli döyüş baş verdi.
Normandiya cəngavərləri İngiliz qoşununu mühasirəyə alıb məğlub etdi. Wilhelm İngiltərə krallığında yeni sülalənin əsasını qoydu. Mətində bəhs olunan tarixi proses nəticəsində İngiltərədə mərkəzləşdirilmiş dövlətin əsası qoyuldu. Sualın cavabı D bəndi. Çünki B bəndində baş ştatlar adlanan məclisin çağırılması və Y bəndində kapitiklər sülaləsinin hökmranlıq etməsi Fransa dövlətinə aiddir. Tudorlar sülaləsinin hakimiyyətə gəlməsi isə 15-ci əsrdə baş vermişdir. Kəndlilərin təhkimçilikdən azad edilməsi prosesi isə İngiltərədə Ortaylar üsyanından sonra 14-cü əsrdə sürətlənmişdir. Ona görə də sualın cavabı D bəndi. 19-cu əsrin 60-cı illərində Azərbaycanda bəy komissiyalarının yaradılmasında məqsəd. Ali müsəlman təbəqəsi ilə kəndlilər arasında asıllıq münasibətlərini rəsmiləşdirmək bu 1847-ci il kəndlilər əsasnaməsindən sonra baş verdi. Bəyləri və ağaları hərbi xidmətə çağırılması 1846-cı il 6 dekabr reskriptinə əsasən həyata keçirildi. Mülkədarları tiyu torpaqlarından məhrum edilməsi 1841-ci ildə baş verdi. Ali müsəlman təbəqəsinin imtiyazları tanındı 1843-cü ildə. Sualın cavabı C bəndi, Ali müsəlman təbəqəsinin tərkibini dəqiqləşdirmək. Daha əvvəl baş vermişdir. Yeni xətt siyasətinin həyata keçirilməyə başlanması 1933-cü il, Rapolla sazişinin imzalanması 1922-ci il, Stalinqrad döyüşünün baş verməsi 1942-ci ilin sonu 1943-cü ilin fevralına qədər baş vermişdi. Almaniyanın millətlər cəmiyyətinə qəbul edilməsi 1926-cı il, Streza konferansının çağırılması 1935-ci ildə baş vermişdir. Daha əvvəl baş vermiş hadisə Rapolla sazişinin imzalanması olmuşdur. Sualın cavabı B bəndi. Eyder Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Cavdışan döyüşündə məğlubiyyətə uğramışdı Qubaxanlığı, Əfşarlar sülaləsi tərəfindən idarə olunmuşdu Urmiya xanlığı, Qarabağ xanlığına hərbi yürüş təşkil etmişdi hər üç xanlıq, Qazaq Şəmşətli Borçalını Gürcülərdən azad etmişdir Şəki xanlığı, Azərbaycan torpaqlarını birləşdirmək siyasətini yeritmişdir hər üç xanlıq. Sualın cavabı 1, D, 2, A, 3, B, 4, S, Y, yəni Y bəndi. Ardıcılığı müəyyən edin. Terek çayı sahilində qələbə qazanmışdı 1395-ci ildə. Dehli Sultanlığını tabi etmişdir 1398-ci ildə. Burada bəndlər Teymurlar dövlətinə aiddir və Şeybani xan tərəfindən süquta uğradılmışdı Teymurlar dövləti 1507-ci ildə. Sualın cavabı D bəndi. Zaman oxunda hadisələrin xronoloji ardıcılığını müəyyən edin. Şah İsmailin Marağa rəsədxanasını bərpa etdirməsi 16-cı əsr, Xudafərin körpüsünün salınması 1027-ci il, yəni 11-ci əsr, Təbrizdə H5 sarayının inşası 1483-cü il, yəni 15-ci əsr. Birinci Xudafərin körpüsünü salınması bəndini götürürük. Sonra Təbrizdə H5 sarayı inşa edilmişdir. Daha sonra Şah 1. İsmail tərəfindən Marağa rəsədxanası bərpa edilmişdir. Ona görə də bu sualın cavabı 1C, 2A, 3B, yəni A bəndi. Qədim Misir və Qədim Yunanistanın tarixi üçün oxşar xüsusiyyətlər, Hetlərin basqınlarına qarşı mübarizə yalnız Qədim Misir aparmışdır. Əhmənilərin hücumlarına hər iki dövlət məruz qalmışdır. Makedoniya hökmdarı İskəndərin qoşunları tərəfindən işğal edilmişdir, yalnız Qədim Misir. Çünki Qədim Yunanistan eramızdan əvvəl 338-ci ildə Makedoniya dövlətindən asılı olarkən Makedoniya hökmdarı İskəndər deyildi, yəni 2-ci Filip idi. Və Roma dövlətinin əyalətinə çevrilməsi, yəni hər iki həm Qədim Misir, həm Qədim Yunanistan tarixi üçün səciyyəvidir. Çünki eramızdan əvvəl 30-cu ildə Qədim Misir, eramızdan əvvəl 146-cı ildə Qədim Yunanistan Roma dövlətinin əyalətinə çevrilmişdir. Sualın cavabı B bəndi. Göstərilənlərin aid olduğu ərazini müəyyən edin.
Əbu Tahir tərəfindən paytaxta çevrilmişdi, Yezidiyyə adlandırılmışdı, Slavyanlar Alan və Sərir tayfaları tərəfindən qarət edilmişdi. Göstərilənlər Şamaxı ərazisinə aiddir, sualın cavabı B bəndi. NATO'ya daxil olmaq məqsədi ilə Türkiyə Koreya müharibəsinə qoşuldu, sualın cavabı C bəndi. Şah II. Abbasın xarici siyasəti üçün səciyyəvidir. Portuqalların Hörmüzdən çıxarılması Şah I. Abbasın hakimiyyəti dövrünə aiddir. Osmanlı dövləti ilə dostluq münasibətinin saxlanılması Şah II. Abbasa aiddir. Ruslarla silahlı toqquşmanın baş verməsi də Şah II. Abbasın hakimiyyəti dövründə 1653 və 1662-ci illərdə baş vermişdir. Antoni Jenkinsonun qəzvində qəbul etmək edilməsi Şah I. Təhmasibin hakimiyyəti dövrünə aiddir. Sualın cavabı 2-3 B bəndi. 17-ci əsrin 80-ci illərində İngiltərədə qəbul edilmiş hüquqlar haqqında bil üçün xarakterikdir. Andlılar məhkəməsinin hüquqları genişləndirildi. Parlamentin qəbul etdiyi qanunlar kralın imzasından sonra qüvvəyə minirdi. Hökumət dəyişikliyi yalnız parlament yolu ilə həyata keçirilirdi. Sualın cavabı 1-2-4 D bəndi. Uyğunluğu müəyyən edin. Əbhər sazişi, Əlvənd Mirzə və Sultan Murad. Əbhər sazişinə əsasən Əlvənd Mirzə Azərbaycanı əldə etdi, Şərqi Anadolunu öz tabiliyinə keçirtdi, Sultan Murad isə İran, Kirman, İraqa sahib oldu. Sualın cavabı 1A, B, 2B, yəni E bəndi. Mehdi Xaqanın fəaliyyətinə aiddir. Böyük İpək yolunun salınması eramızdan əvvəl 2-ci əsrdə Çin dövlətinə aiddir. Xan sülaləsinin hakimiyyəti dövründə baş vermişdir. Monqol və Tibet tayfalarına tabi edilməsi Mehdi Xaqanın fəaliyyətinə aiddir. Mehdi Xaqan həmçinin Xan İmperatorunun qoşunlarını da məğlubiyyətə uğratmışdır. Böyük Hun dövlətinin əsasını qoymuş hökumdar isə Tioman Tanhu olmuşdur. Pinçen sazişi eramızdan əvvəl 200-ci ildə Mehdi Xanın hakimiyyəti dövründə imzalanmışdı. Sualın cavabı 2-3-5. Xronoloji ardıcılığı müəyyən edin. Qars müqaviləsi imzalanması 1921-ci il, ZSFSR-in ləğv edilməsi 1936-cı il, SSR-nin 1-ci konstitusiyasının qəbul edilməsi 1924, Şərur Dərələyəzin Ermənistana verilməsi 1920-ci ildə baş vermişdi. Sualın cavabı 4, 1, 3, 2. 2020-ci ilin noyabrında ermənilərin çıxarıldığı əraziləri müəyyən edin. 2020-ci ilin noyabrında Ermənistan, Azərbaycan və Rusiya arasında imzalanmış bəyanata əsasən, noyabrın 20-si Ağdam, noyabrın 25-i Kəlbəcər boşaldılaraq Azərbaycana təhvil verilmişdi. Sualın cavabı 1-3. Qaraqoyunlu dövlətindən fərqli olaraq Səfəvi dövləti Osmanlı dövləti ilə müharibədə məğlub olmuşdur. Ağqoyunlu dövləti ilə mübarizədə qələbə qazanmışdı. Sualın cavabı 1-3. Uyğunluğu müəyyən edin. Molla Həsən döyüşü, Niyazabad döyüşü, Çıldır döyüşü. Osmanlıların qələbəsi ilə başa çatmışdır Çıldır döyüşü. Dərbənddən başqa bütün Şirvan torpaqlarını Səfəvilər azad etmişdi Molla Həsən döyüşü nəticəsində. 16-cı əsrin 80-ci illərində baş vermişdir Niyazabad döyüşü. Sualın cavabı 1B, 2D, 3A. 1967-ci il Misir-İsrail müharibəsinin Qahirə üçün ağrılı nəticələrini aradan qaldırmaq yönündə danışıqlar başladı. Danışıqlar əvvəlcə Misir ilə İsrail arasında gedirdi. Misir prezidenti Ənvər Sədatın İsrailə getməsindən sonra onun uğuruna ümidlər xeyli artdı. Amma vasitəçilərin olmaması danışıqların gələcəyini böyük sual altına alırdı. Belə bir vəziyyətdə ABŞ prezidenti danışıqlar üçün Ənvər Sədatı və İsrailin baş naziri Menahem Begini Merinlətdəki iqamətgahına dəvət etdi. 1978-ci il sentyabrın 17-sində tərəflər arasında saziş imzalandı. Sazişə görə İsrail qoşunları 3 il ərzində 1967-ci il sərhədlərinə çəkilməli, Ərəb qasqınları öz torpaqlarına qayıtmalı idi. Bir qədər sonra dünya ictimaiyyəti Sədatla Begini
Nobel mükafatına layiq gördü. Mənbədə haqqında bəhs olunan sazişin adını qeyd edin. Mənbədə Camp David sazişi haqqında bəhs edilmişdir. Misir ilə İsrail arasında sazişin imzalanmasında hansı ABŞ prezidenti vasitəçilik edirdi? Jimmy Carter. Mənbəyə və tarixi biliklərinizə əsasən 1978-ci ildə imzalanmış sazişin şərtlərini yazın. Ən azı 3 şərt. Sazişin şərtləri bunlardır. İsrail qoşunları 3 il ərzində 1967-ci il sərhədlərinə çəkilməli idi. Ərəb qasqınları öz torpaqlarına qaytarılmalı idi. Misir İsraili müstəqil dövlət kimi tanımışdı. İsrail Sinay yarımadasını Misirə qaytardı.